Qarabağdakı Rusiya sülh məramlılarının bəzi postlarını ləğv etməsi kontingentin taleyi ilə bağlı müxtəlif sualların yaranmasına səbəb olub. Mövzu ilə bağlı Globalinfo-ya danışan politoloq Süreyə Qaraeva söyləyib ki, antiterror tədbirlərindən sonra yaranan yeni reallıqlardan biri də sülh məramlı qüvvələrin çıxarılması ehtiyacıdır. Sülh məramlılarının bölgəyə yerləşdirilmə səbəbi separatçı qüvvələrin tərk silah olunmasına dəstək vermək, qanunsuz Erməni hərbi birləşmələrinin Qarabağı tərk etməsi prosesini intensivləşdirmək və sonrakı dövrdə mülki insanların təhlükəsiz şəraitdə köçürülməsinə şərait yaratmaqdır. Təxribatların qarşısının alınması da əsas missiyalardan biri idi. Ancaq 3 il ərzində baş verənlər göstərdi ki, bunların heç biri olmadı. Əksinə, separatçıların sayı və gücü artırıldı, təxribatlar intensivləşdi. Humanitar təyinatla qarşı tərəfin istifadəsinə verilmiş Laçın yolu qanunsuz avadanlıqların, minaların daşınması üçün tranzitə çevrildi. Son illərin istehsalı olan minaların Başqa ölkələrdən gəlmiş diversiya qruplarının aşkarlanması laçında nəzarət buraxılış məntəqəsinin qurulmasına səbəb oldu. Ancaq bu da qarşı tərəfin təxribatlarını azaltmadı və nəticədə antiterror tədbirləri keçirildi. Bu mahiyyət etibarilə sülh məramlıların öhdəliklərinin Azərbaycan ordusu tərəfindən yerinə yetirilməsi idi. Odur ki, hazırda onların Qarağarda var olması üçün heç bir səbəb yoxdur. Düşünürəm ki, bu barədə tərəflər arasında razılıq əldə edilib. 2024-cü ildə Qarabağdan sülh məramlı kontingentin olmayacağını ehtimal etmək olar.